İmam Zaman ağaya kömək etmək üçün şərt deyil döyüş meydanında olasan. Görsən, məsələn, işlədirik bəzən ifadələrimizdə bu formada ki, ilahi, o zuhur etməmişdən qabaq biz onu köməkçilərindən qərar verir. Niyə bu sözü işlədirik? Mömin olsaq ki, zuhur eləyəndən sonra kimin həddi nədir ona kömək eləməsi? Kimin həddi nədir? Zaten kömək eləməsə, o başqa dəstələrdən olacaq və aradan gələcək məhv-nabud olacaq. Kim eləməz Həzrət zuhur eləyəndən sonra? Hamı kömək eləyər. Amma iş budur zuhurundan qabaq ona kömək eləyəsən. Onu zahiri gözlən, görmədən varlığını duyub, hiss eləyib, iman gətirib ona yardım eləyəsən. Zuhurundan qabaq onun üçün iş görəsən, qulluq deyən, qulluqda deyənəsən. Həm sözlə, həm yaxşı əməllə başqalarını düz yola yönəltmək, bax, böyük işdir. Davranışlarımız onu incitməməlidir. Bu, böyük bir köməkdir. Nə çox insan olacaq, Həzrət zuhur eləməmişdən qabaq dünyasını dəyişəcək. Nə çox insan var və olacaq. Lakin onlar elə yaşaya bilər ki, Həzrətin zuhurundan sonra qəbirlərindən çıxardılsınlar. Mələk gəlsin, desin ki, sənin ağam zuhur elədi, istəyirsən bu keyf damaq yeri ki, sən üçün hazırlanıb qəbirdə qal, istəyirsən qalx. Hədis də ağam, istəyirsən qalx, ağava kömək elə, ənsar ol ona. Onu gözləməyin göstəricisi ona kömək etməkdə düyünlənib, ay cəmat. Bir adam ki, deyirsən, mən onu gözləyirəm, bu düyünlənib ona kömək eləməkdə. Ona kömək etmək, zuhura hazırlaşmağın göstəricisidir. Kim ki ona kömək edir, bu deməkdir ki, hazırlaşır. Fikirlərimi aydın şəkildə təhvil al, xahiş edirəm. Ki, nə demək istədiyimi al. Onun gəlişinə inanan. Kim ki inanır, o gələcək. Ürəklə bağlanan ona kömək edir. Kim ki inanır, o gələcək. Qəlblə inanıb ki, o gələcək. Başlayar ona kömək eləməyə. İntizar əhli belə olur. Gözləyən nəyə deyilir? Nədir sən Allah? Bu gözləməyin mahiyyəti nədir? Bir otur özü qoy öz qabağına denən, gözləyənlərdən qərar vermən ilahi. Nədir bu gözləmək? Necə olur? Bir gün gələcəyini dərk edən, qəbul edən, ümidlərlə yola düşür və başlayır iş görməyə. Burada hər bir şəxs özünü hamıdan yaxşı tanır. Düzdür. Burada mən səndən yaxşı tanıya bilərəm. Ya sən məni məndən yaxşı tanıyacaqsan. Burada hər kəs özünü hamıdan yaxşı tanır. Kim ki səhər axşam Həzrət üçün kömək etmək fikrindədir. Ki mən bugün nə edeyim? Mən bugün nə iş görüm? Fikrindədir. O adam gözləyənəz. Bəs sabah. Gene deyirəm, hər kəs özünü yaxşı tanır. Kim ki səhər axşam bu fikirdədir, mən onun üçün bir iş görürüm. Onun yolunda bir hərəkət edeyim. Bu fikirdədir, o adam gözləyəndir, həqiqətən gözləyir. Necə ki, evində qonaq gözləyən, qonaq gəlməmiş, evi təmizləyir, evi bəziyir, ətir vurur, özün bəziyir, təzə yeməklər pişirir, zibilləri evdən atır bayra, kənardan biri onu görsə, dərhal deyəcək, bu kimsə gözləyir. Kənardan biri görsün ki, bu evin içində qəyir, evi təmizləyir, özün təmizləyir, nə bilim, qəşən yeməklər pişirir, zibilləri atır bayra, kənardan biri görsə, deyəcək, bu kimsə gözləyir, kimsə gələcək evə. Bu nevlə kimsə gələcək. Gözləyən budur. Özün təmizləyir, zibilləri buradan götürür, atır bayra. Özünə ətir vurur, qəşəng əməllərlə özün bəzilir, ha? İş görür, yemək pişirmək, yəni iş görür, xidmət edir, yəni ki, oradan da gözləyir. Yəni, həqiqətən də gözləyir. İmamı gözləyən şəxsdə elə bu xüsusiyyətlər peyda olur. Bütün şiyələr dildə deyir ki, biz imam zamanı gözləyirik. Zatən adımız bu cürdür də olsun. İçdən çöldən fərqi yoxdur, şiyə imam zamanı gözləyir. Bu bizim sanki etiqadımızın bir hissəsidir. Etiqadımızın özüdür. Gözləmək məsələsində, mövqeyindədir şiyələr. Görəsən, gözləyənin xüsusiyyətləri indi onda mövcuddur yoxsa yox? Dildə hamı gözləyəndir. Şiyyətsə gözləyəndir, tardı getdi. Amma həqiqətən gözləyənin xüsusiyyətləri var onda yoxsa yox? Yalnız ona kömək eləyən onu gözləyən sayılır. Yalnız kömək eləyən. Kömək eləməyən gözləyən sayılır. Ona heç bir köməyi çatmayan, dəyməyən insan ona kömək, onu gözləyən sayılır. Bu belədir. Allah da qəlblərdən və görülən işlərdən xəbərdardır. Lazım bilsə, o adam ölsə də imam zuhur eləyəndən sonra dirildəcək.
Əli əleyhissalam buyurur. Mövqeyinizdə sabit olun. Çətinliklərə və çətin olan şeylərə səbirli olun. Nə hədisə başdan oxuyuram, bir dənə qulaq asın hədisə. İmam buyurur ki, mövqeyinizdə sabit olun. Dəyişməyin. İmanınızda, əqidənizdə, etiqadınızda sabit dayanın, möhkəm olun. Çətinliklərə və çətin olan şeylərə səbirli olun. Əlinizi və qılıncınızı dilinizin şıltaqlığına uydurmayın. Əlinizi və qılıncınızı sakit dayanın. Allahın təyin etmədiyi şeylərə tələsməyin. Məsələn, qiyam. Allah sənin üçün təyin edib onu. Hardansa göstərə bilərsən, deyərsən. Kim üçün təyin edib? İmam Əcəlallah fərəcəhu şərifin zuhuru, xurucu və s. Sən üçün təyin olunmamış şeyə nə eləmə? Tələsmə. Çünki hər biriniz Rəbbin haqqını, Peyğəmbərin və Əhl-i Beytinin haqqını bilirsiniz. Demək, xitab kimə imiş? Xitab şiyələrə imiş. Bu halda əgər bir kəs yatağında ölsə, bax bu fikirdə olsunuz ki, kaş gələydi, o müqəddəs dövlət qurulaydı, onun rikabında şəhid olaydım, ya vuruşaydım, o günü mən də görəydim. Bu fikirdə hər kəs ölsə şəhiddir və o, ağlında olan yaxşı işin mükafatına layiqdir. Və bu fikir ona qılınc çəkməyə yer qoymur. Çünki hər şeyin müəyyən bir vaxtı var. Nəhcül Bəlağə, xütbə 188.